Tuhka yukarı, para baksana. Tuhka yukarı. Bu ne demeyi de okuyayım. Tür tükün tür. Ver bak. Bu ne yaşayır. Hamsı tür çekilir. Sen bana bak. Her an bir damın. Abi gelir bile kalırım altında bunun. Bak ben insana bak. Onlara göre bir kiraç bunu alıp evi tamir edemeyiz. Kanalımıza müracaat eden Şakir Ekberov bildirir ki, onun nenesinden miras kalan evi elinden alınıb. Belə ki, nenesinin vefatından sonra yeganə varis olan xalasının icazəsiyle Yasamal rayonu Ələsgər Ekberov küçəsi ev 36 ünvanında yerleşen ev ve həyatyanı sahəni kardeşleri ve bacısı ile birlikte öz mülkiyyətləri olarak sənədləşdiriblər. 1979-cu ildən 1995-ci ilə qədər özlərinin xahişi ilə gələn qonşu ailə sözü gedən həyətdəki mənzillərin birində kirayədə yaşamağa başlayıb. Vətəndaş iddia edir ki, o ildən sonra həmin ailə kirayəni ödəməyib və evi də boşaltmayaraq mənzilin onlara aid olduğunu iddia edib. Şakir Ələkbərov müraciət etdiyi ki, məhkəmədə qalib gəlsə də, daha sonra bütün proseslər onun əleyhinə işləyib. Sözü gedən əmlakın rəsmi sənədlərinin olmasına baxmayaraq, müraciət etdiyi qurumların məsələnin həlli yolunda addım atmadığını bildirən vətəndaşın daha ətraflı öz dilindən eşidək. Problemimiz deməli 25 ildən yuxarıdakı ailəmizin evləri pozulub deməli. Deməli bizim deməli həyat dalan tipli həyatdır. 3 həyatdan ibarətdir. A hissəsi, A, B hissəsi, V və G. Biz G hissəsində yerləşirik. Bizim deməli biz Ələkbər ailəsiyik. Bizim deməli Ələkbər ailəsindən bizə mərhum bəyim xaladan bizə miras qalıb. 1937-ci ildə 3-3 də bizim olub. Ərazi harda yerləşir? Ələsgər Ekber küçəsi, Yasamal rayonu Ələsgər Ekber küçəsi ev 36-dır. Mülki həyat evləridir. Deməli bizim mərhum nənəmizdən bizə miras qalıb bəyim xaladan. Bəyim xala deməli əvvəl dediyim kimi 1937-ci ildə 3 də bizim olub torpaqlar. Sonradan o torpaqları o satıb ayırar insan. Sonradan bunlar qohum olublar. Bir çox səs saxlı özündə qanun sənəti var, 1937-ci il sənəti. Deməli bizə qalan həyət deməli Q hissəsində yerləşir, Ələsgər Ekberov küçəsi, Yasamal rayonu, Bakı şəhəri. Və sonradan bu 37-ci ildə, sonra 30 ildən sonra bizim mərhum bəyim xala özü vəfat edib 67-ci ildə. Sonradan 10 ildən sonra onun qızı, yəni bizim mərhum Bilgəz xala vəfat edib. Son 1993-cü ildə elə ki başlayır evlər alqı satqısı mülk məsələsini biz deməli xalamız sonra rəhmətə getdi 2001-ci ildə Güllər xalamız. Biz xalamızı müraciət edirik. Ay xala, bir dəmə yara sən qalmışsan, sən gəl ya bu mülkiyyəti öz adıma keçir ya da ki imtinalı bizim xeyrimiz. Elə də olur. Xalamız bizimlə yollanır deməli 1996-cı ildə Yasamal rayonunun 12 nömrəli natural kantorunda deməli Olimpiya yanındakı nə. Orda deməli biz təqdim edirik köynə kökət. Tek pasport var bu. Bakı şəhər çertorcular idi. Onlar da ki bizə sənəd təqdim edirlər ki, bəli bu həqiqət qanunudur. Qosik adımızı bizim adımızı keçir. Həmin sənədləri biz deməli müraciət edirik Bakı şəhərin texniki imtina bürosuna. Orda da ki deməli 5 kubşə və bir texniki pasport çağırtılır. Həm də bizim əlimizdə şey var, vərəsənin haqqında şəhətnamə. Deməli, 5 qubçı, deməli, məndən başqa 3 qardaşı və bir bacımın adına keçdi. Daha doğrusu, hamısını yazıb, 2-də 1 zənciri var idi. Deməli, ondan çox öncə, deməli, bizim mərhum anamız Bilgeys xanım vəfatından sonra 1977-nin deməli, axırı bizim deməli yəni yeni ildə son daha doğrusu 78-in əvvəli bizim qonşu deməli həyətdən yəni hansılar ki bizim önəmiz bir hissəsinə çatıb AB bir hissəsindən bir də qadın gəlir, yaşlı qadın Duruya xala gəlir bizim böyük qardaşımıza müraciət edir ki sinayət böyüdür, gəl mənim oğlum sinayətdir, kirayəsini çəkində qalsın, nə daxil bunu verir, o vaxt rubl ilə ödəniş gedirir Sovet dövrüdə hələ. Qardaşım razılıq vermir əvvəl, deyir ki, yox, anamı təzə vəfat edib, bu sonuncu ili çıxsın. İli çıxandan sonra, yəni 1979-un aprel ayında, həmən qadın təkrarı gəlir, mənim qardaşım razılıq verir, onun böyük oğlu məcid adında oldu. Düz sonradan həmən məcid rəhmətə gedir, keçən dekabrın axıralarında, yeni ildən qabaq. Köçür bizim həyətə həmən adam, öz ailəsi ilə.
Və deməli 79-cu ildən 1979-cu ildən düz 95-ci ilə qədər ödəniş el hər ay və vaxtı-vaxtında Sovet dövrünə rublə ödər. Çox belə ki bizim müstəqil bizim Azərbaycan müstəqil olmasa milli pulla ödəniş edirdi. 95-ci ildən bu günə qədər təsəvvür edirsən o həmin deməli ailə nəyin ki ödəniş edir? Hətta evi boşaldılar. Üstəlik deməli narazılıq elədilər, məhkəmələr verdilər. Ondan öncə biz məhkəmə vermişdik ki, biz o iki həyətdə, yəni bizim dalandı iki həyətlərin A, B və V hissəsinə ayrılıq real bölgə apararaq. Birinci məhkəməni 1997-ci ildə, sentyabr ayında, Yasamal rayonunda biz məhkəmə utduq, qanunu utduq. Deməli, real bölgə apardı, amma real bölgə aparmamışdan qabaq hakim bizə dedi ki, bəs o bir iki həyətli sahibləri gəlsinlər, deməli, desinlər ki, həqiqətən sizin həyət ayrıdır, bütün kommunikasiya ayrıdır. Siz sizdən asılcalı yoxdur. Onların həyəti qanunu satdı 37-ci. Hamısı dedilər ki, həmin adamın bir doğma bacısı, qardaşı, doğma əqrəbəsi, hətta doğma əmiləri gəldilər ki, bəli, Ələkbər Şakir gibi ailəsinin bizim deməli həyəti aidiyyəti yoxdur. Onların bütün qazı, suyu, işçiliği hamısı ayrıdır və biz narazılıq eləmirik. Bəli, həqiqətən də 1937-ci ildə onların mərhum nənəsi Bəyim xala bizə bizim payımızı ayırıb satıb qanunudur. Olan ki, ayrı. Yalnız həmən bizim həyətimizdə köçən adam, deməli, Əbdülqəlib Məcid Minhacoğlu narazılıq edir, deyir ki, xeyr, bu həyət bizimdir, sizin mərhum nənəniz düz bölünüb. Amma biz hesab edirik ki, həmən adam haqsızdır. Niyəçün ki, onun öz deməli, mərhum babası Fətəli Nurayli onun həyəti, elə bizim həyətimizin böyründəki həyətdir. Bu isə, deməli, hakimlər avladıb. Bütün bu şey dövründə həm apellyasiya məhkəməsini 2008-ci ildə, həmən ildə Ali Məhkəmə avladı deyib ki, güya ki, mən deməli öz mərhum babamdan pay götürürəm, heç bizim onlara qohumluğumuz çatmır. Biz alqı satqı eləməmişik. General müdaviri ziyanı baş etibaran verib-verməmişik ki, onlara pay düşsün, onlara həyat tamam başqadır. Onların həyətin kubca salatından başqadır. Və sonradan məhkəmə prosesi başlayır. Məhkəmə prosesi başlayır. Mən hər yeri subut edirəm. Əlimdə qanunun sənədləri var. Qanunla. Və siz həmin evə kubca çıxardırsınız sonradan? Biz kubca çıxartırıq. O da gedir, deməli, qarşılıq ərizələr yazır. Həm apellyasiya, həm apellyasiya məhkəməsi, həm də ki, Ali məhkəmədə, həmən, hər iki məhkəmədə hakimlər bizə qarşı gedirlər, düz eləmirlər. Məlum məsələdir ki, bu onların həmin adamın qara gözlərinə vurulmadılar, pul alıblar. Niyəçün ki, düzdür, mən onu görməmişəm, bu cinayət hakimləri deməli şey eləsəm, günah bilirsəm. Amma bu təbiidir, baxın, sənət, dur, mən sənətlər olsun, sonuçta göstərim, sədirləri göstərim. Həm ali, həm apellyasiya məhkəməsi sədirləri göstərim, qəbul eləmirlər. Gedirəm, gəlirəm, daha haralar gedməmişəm, təsəvvür gedmişəm insan hüquqların, deməli şey, nazirə. Siz bizdə məhkəmədə olursunuz. Yalnız ilk məhkəməni unuturam. Onlar da sonradan da hara gedim, haralar mən getməmişəm. Prezident aparatına dəfələrlə müraciət eləmişik. Onlar da ki, baxılır, yolu bu apellyasiya, ali məhkəmə, apellyasiyam ki, iki təzədən qaldırım. Təsəvvür onların ucubatından biz ali məhkəmədən sonra biz plenuma çıxa bilməmişik. Deyiblər ki, vaxtımız ötüb, ona görə pulumuz olmuyor. Axı, bu naxçılar belə olur. Deməli, bizim pulumuz yoxdur, onlar bilirlər. Biz indi bilmirik, hara müraciət edək? Gedək Konstitusiya Məhkəməsi, Avropa Şurasına. Bizim ailəmiz bəlkə yeganə ailədir ki, Azərbaycanın 25 ildən yuxarı hüquqlarımız pozulub. Axı, bizim gözü ölkəmizin prezidenti, cənab İlham Əliyev, Allah ömür versin. İlham Əliyev o boydan, deməli, sensasiya yaratdı bütün dünyada, inqilab yaratdı. Qarabağ torpağımızı bizə qaytarır. Mən inanıram ki, İlham Əliyev bunu görəcək, onun həyat oluşu Mehriban Əliyev, Leyla Əliyeva. Və sizin müraciətiniz ona? Biz sizə müraciət edirik ki, cənab prezident, kömək elə xahiş edin. Axı, siz həmişə deyirsiniz ki, mən bütün vətəndaşların prezidentim, biz həmin vətəndaşlardan biriyik, kömək eləyin. Yalnız siz kömək eləyin. Mən bütün, deməli, imkanlı şəxslərdən, biznesmenlərdən, kasıblardan, sadə insanlardan, dindarlardan müraciət edirəm. Hamısı öz fikrini desin, bu internet vasitəsi, bütün kanallar, bütün bloglar, yaxşı bloglar bunu yaysınlar. Mənə bağışlayın, mən həyəcanlıyım. Amma bu həqiqətə demək lazım. Hüquqlarımız həqiqətən pozulub.
Mənim oğlum dəfələrdir deyirdi, ay papa deyir, gəl insan etdi, mən eləm verdim, istəmirdim, onları ayıldım, axı onların pulu var, bizi şeylər, mən fəaliyyə bilərdim. Yalnız sonradan mən başa düşdüm ki, belə bir kanal, 13-cü kanal. Bundan öncə müraciət etmişim, spesiyalı kanaldır, mən orada aparıcı həlil məlum, onlar da götürmədilər bu işi. Başa düşürüm, bu köyünə işdi, 25 ilin işi, bax, bəs biz necə ilə, hara gedirəcə, gedək Rusiya və yaxud Amerika konsulluğu və yaxud gedək Türkiyə səfirliyində, bax belə olmazsa olmaz. İndi orada kim yaşayır hazırda həmən evi? Hazırda deməli həmən adamın qızı yaşayır. Və belə çıxmadan deməli o həmən hazırda kupça düzəldiblər onlar. Kupça düzəldiblər. Nə əsasındır? Bu əsas olmalıdır. Biz satmamışıq onu. Gəlin yoxlayım. Bunu sıfırdan qoy. Qoy aləmə mən heç nə istəmirəm. Qoy sıfırdan mən yalnız istəyirəm ki bizim ölkəmizin prezidenti deməli cənab prezident İlham Əliyev göstəriş versin Ali Məhkəmə sədri Ramizərzə, qoy məni qəbul etsin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.